Dünya bir müharibə meydanına çevrilib. Gözə görünməyən bir virusla mübarizə aparır. Ölkəmiz də karantin rejimində yaşayır. Bu günlərdə hamma kimi mən də Nadirova Sevda Qəbələ rayon uşaq kitabxanasının kitabxanadısı evdəyəm. Evdə Vaxtımızı səmərəli keçirmək, zamanı dəyərləndirmək üçün ən gözəl vasitələrdən biri mütaliəyədir. İsmaillı rayon kitabxanası gözəl bir layihə, kitab ver oxuyaq layihəsinə start verib. Gəlin biz də bu layihəyə qoşulaq, mütaliə edək. Bu gün mən sizə bu kitabları Məsləhət görəcəm. Azərbaycan nağılları. Bu kitablarda uzaq keçmişimizdən xəbər verən. Oxuduqca heyvanlar aləminə düşən. Xeyr və şərrin əbədi mübarizəsini əks etdirən bir-birindən gözəl nağıllar yerləşdirilib. Həmin nağılları nəvələrinizə, nəticələrinizə oxuyub özünüz də xoduducu uzaq keçmişinizə qayıda bilərsiniz. Biri vardı, biri yoxdu. Bir iləgər tülkü vardı. Bir gün tülkü çox acıdı. Gəsə-gəsə gəlib bir bağa çıxdı. Gördü bağda bir tələ qurulub. Tələnin leçinlə bir parça qoyuruq. Həsrlə quyruğa baxırdı ki, birdən bir canavar gəldi. Tülkü, "Niyə o quyruğu yemirsən?" deyə sual verdi. "Tülkü, mən orucum, sən ye," deyə cavab verdi. "İndi mən yeyərəm," deyə canavar pəncəsini tələyə uzatdı. Bax, sonra nələr baş verdi, nələr oldu? Heçləgər tülkünün başına nələr gəldi? bütün bu sualların cavabını bu gözəl Azərbaycan nağılları kitablarını oxuyanda cavab tapa bilərik. Əziz kitabsevərlər, gəlin evdə qalaq, kitab oxuyaq, sağlam olaq.